Azərbaycan Ermənistan COP29 iqlim samitinə dəvət edib. Bəzi erməni media orqanları ölkənin Xarici İşlər Nazirliyindən Ermənistanın dəvəti qəbul edib etmədiyini öyrənməyə çalışıb. Əgər məsələ müzakirə olunarsa, bu barədə məlumat verəcəyik, deyə Xarici İşlər Nazirliyindən bildirilib. Kütləvi informasiya vasitələrində yer alan xəbərə görə, Ermənistan Xarici İşlər Nazirliyi Bakıda keçirilən COP29-a iştirakını nə təsdiq, nə də təkzib edir. Qeyd edək ki, Azərbaycan prezidentinin köməkçisi Hikmət Hacıyev Şuşada keçirilən 2-ci qlobal media forumunda Ermənistanın COP29-a dəvət olunduğuna dair məlumat verib.